Dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, Sabunçu Əmlakdan salamlayıram sizləri. Sabunçu qəsəbəsində mərkəzi Zabrat yoluna, şəhər şosesinə cəmi 50 metr məsafədə yerləşən 3 sotdan artıq torpaq sahəsinin üzərində inşa olunmuş 3 otaqlı həyət evini çəkib sizlərə təqdim edirik. Geniş həyət yan sahəmiz var. Həyətdə yerləşdirilən söhbətgah, evin iki küçəyə darvazası, çıxışı var. Yerdən altı daş kürsülü, qoşa daşla inşa olunub, şəxsi tikilidir, şəxsi təmirdir. Əsas yola dayanacağa cəmi 50 metr məsafəsi var. Yerləşmə yerinə söz ola bilməz. Evin daxilindəyik. Sanitar qovşağı, hamam otağı ayrı-ayrı yerləşdirilib. Girişdə xolumuz, dəhlizimiz, qonaq otağı normal ölçüdə. Evin bütün pəncərələri öz həyətinə baxır. Geniş həyət yanı sahəsi var. Mətbəx kimi nəzərdə tutulub, yeni təmirdən çıxıb. Səliqəli, səhmanlı, kommunalları qaydasında sənəd isə bələdiyyədir. Yataq otağı, növbəti ikinci yataq otağı. Qeyd etdiyim kimi ev ümumilikdə 3 otaqdan ibarətdir. Yerləşmə yerinə söz ola bilməz. Əsas yola dayanacağı cəmi 50 metr məsafədə yerləşir. Sənəd bələdiyyədir. Qiymət 121 min manatdır.